Mən ondan başlamaq istəyirəm ki, bir insanın hüququ digərinin hüququna mane olmamalıdır. Bu hüquqlardan biri və birincisi mən deyərim istirahət hüququdur. İnsanlar həftənin müxtəlif günləri işləyirlər, gecə sinirlərində olanlar var, ağır iş rejimində işləyənlər var və onlar sonunda dincəlməlidirlər. Düşünün ki, həmin adamlar istirahət elədiyi vaxtda onların istirahət hüququna kimsə müdaxilə eləyir, onlara mane olur. Son zamanlar, onu xüsusi qeyd eləmək istəyirəm ki, son zamanlar bəzi qüvvələr Azərbaycanda stabilliyin pozulması ilə bağlı kifayət qədər böyüklər görməkdədirlər. Yəni, sanki onlar bilərəkdən xroniki bir patologiya kimi, hər həftə miting qərarları verərək cəmiyyətin o mütəhərrikliyini qaldırmaq istəyirlər. Yəni, onlar istəyirlər ki, bu stabillik aradan qalxsın. Təbii ki, insanların müxtəlif fikirləri açıq ifadə eləməsi lazımlı bir məqamdır. Lakin, mitinglər mən hesab edirəm ki, son hədd deyil və bunun üçün Azərbaycanda əsas yoxdur. Yəni, nə iqtisadi, nə siyasi, nə sosial bir əsas yoxdur ki, biz bu mitinglərdə çıxaq eləyək, insanların istirahətini pozaq. Düşünün ki, bax, düşünün ki, bu park yerləşir məhsul stadionun ətrafında və orada istirahətə gələn adamlar, çıxırlar parkda dincəlməyə, biri oradan təhqiramiz söz deyir, biri buradan qışqırır. Axı, bunların özləri deyirlər ki, oradakı insanlar yürüş eləyib mərkəzə doğru getmək istəyirdilər. Onların yürüş elədiyi vaxtı hansı hadisələrə, hansı problemlərə səbəb olacaqları heç kim tərəfindən hesablanmır. Başa düşürsünüzmü? Bu çox ciddi bir addımdır. Bakı Şəhər İcra Hakimiyyəti sərbəst toplaşma haqqında qanunun 12-ci maddəsini və 7-ci maddəsini nəzərə almasaydı, yəni insanların şikayətlərini nəzərə almasaydı, bu dəqiqə həmin ərazidə yaşayan əhalinin istirahət hüququ tamamilə pozulmuş olardı. Başa düşürsünüz bu nə deməkdir? İnsan 5 gün işləyir və 6-cı gün istirahət eləmək istəyir. Həyat yoldaşı ilə parka çıxır, yəni baba burada da var. Uşağı ilə gəzintiyə çıxır, metroya gedir. Mərkəzi bir yerdə bu hadisələrin, bu mitingin həyata keçirilməsi hesab edirəm ki, doğru bir addım deyil. Eyni zamanda buna bir daha təkrar edirəm. Azərbaycan cəmiyyətində belə bir tələbat yoxdur. Var, ayrı-ayrı fərdlərin, o sosial problemlərin, bu hansı cəmiyyətdə yoxdur ki? Bütün cəmiyyətlərdə sosial problemlər var və bu problemlərin həlli istiqamətində əsas odur ki, Azərbaycan hakimiyyəti inisiativ ortamdan qalır. Yəni, Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti təkcə bir ayın içərisində sosial layihələrə 2,2 milyard manat pul ayırmaq. Dayı, salam. Hər vaxtınız xeyir olsun. Necə dincəlirsiniz? Nətərdir vəziyyətiniz? Şükür Allah. Bayram qabağı, yaz da gəlir, havalar da sinir. Sizə daha rahat olardır. Çox güzəl, çox şükür. Sizə bir sual vermək istəyirəm. Deməli, park istirahət deməkdir. Kimsə sizin istirahət hüququnuzu əlinizdən alsa, sizə mane olsa, bax, məsələn, oturduğunuz yerdə səs, kür, təhqiramiz sözlər, nə bilim, sizin istirahətinizi pozan amillər olsa, siz buna necə reaksiya verərsiniz, necə olar bu? Sizə, sizin bax, bu yaşınızda bu istirahət hüququnuzu kiminsə əlinizdən almaq, hüququ var mı? Heç kəsə müxtiyar yoxdur. Bu müxalifət sadiqadaş, o göz götürməyən şey adamlar olar. Ümumiyyətlə, cəmiyyətdə mövqeyi olmayan adamlardır ki, uşağı tut, gədiyi tut, hər şey gələcək yerinə alacaq. Çox sağ olun. Hər şey gələcək. Belimizi bağlamışıq prezidentimizə. Dolanışığımız ona görə yaxşıdır, şükür Allah'a. Canı sağ olsun. Hər bir şeyimizdə də əl atır. Bu şahid ələlərinə ev verirlər. Qarabağ veteranlarına ev verirlər, qaçqınlara ev verirlər, öz başına əmələr. Çox sağ olun, minnətdarım. Allah sizdən razı olsun. Çox sağ olun.